إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين فإن خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها كل محدثة بدعة كل بدعة ضلالة كل ضلالة في النار أما بعد أعزائي kardeşlerim həmişə olduğu kimi hamınıza eləcə də özümə Allahdan qorxmağı Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yolunu tutub getməyi nəsiyyət edirəm. Bugünkü mövzumuz hal-hazırda dünyanın hər yerində baş verən bir hadisə ilə bağlıdır. Bu da nədir? Sələfləri tənqid etmək. Dünyanın hər yerində hal-hazırda son bir neçə il ərzində sələfliyi tənqid edirlər. Və bu tənqidi eşidən insanlar eşitdiklərinə əsaslanaraq həmin o sələfin yolunda olan sələflərə nifrət edirlər. Qərara gəldi ki, sələfliyin nə olduğundan danışaq. Beləliklə də insanlar sələflərin kim olduğunu bilsin və onların barəsində pis zənn etdiklərinə görə peşman olsunlar. Bu söhbətimizə başlamamışdan əvvəl məşhur sahabə cənnətlə müjdələnmiş, Rasulullah sallallahu aleyhi və səlləmin ən yaxınlarından olmuş Əli ibn Əbi Talib radiyallahu anhunun gözəl bir sözünü demək istəyirəm. Radiyallahu anhu demişdir, haqq kişilərə görə tanınmır, əksinə kişilər haqqa görə tanınır. Haqqı bilsən, ona əməl edənləri də tanıyacaqsan. Bu möhtərəm sahabənin bu gözəl sözündən aydın olur ki, kim nə deyirsə desin, onun dediyi həmişə haqq sayıla bilməz. Əksinə, insan haqqı deyə-deyə hörmətə qalxır. Allah yanında hörmətli qullardan hesab olunur. Və kənardan baxanlar da haqq əhli ilə batil əhlinə ayırt etmək istəyirlərsə, haqqın nə olduğunu öyrənməlidirlər. O zaman artıq haqq əhlini ayırt edəcəklər. Ola bilər insan kənardan baxsın ki, filan kəs zadəgan ailəsindəndir, vəzifədədir, gözəl geyimi var, pulu var və s. Bu o demək deyil ki, onun dediyi haqqdır. Və bu o demək deyil ki, o Allah yanında hörmət sahibidir. Ola bilsin ki, adi sıravi, kasıb, hətta kölə ondan üstün olsun. İki dənə misal çəkəcəm. Biri İmam Müslimin Səhih əsərində rəvayət edilmiş hədisdədir. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, bir qadın uşağını əmizdirərkən bir zadəgan atın üstündə gəlir, qadının qarşısından keçib gedir. Qadın onu gördükdə deyir, Allahım, mənim oğlum onun kimi et. Uşaq anasının döşünü buraxır, dil açıb deyir, Allahım, məni onun kimi eləmə. Qadın təəccüb edir uşağın danışmasına və bir də bu cür təmənna etməsinə. Bir qədər keçir, bir kölə gəlib keçir, kəniz çaydan su doldurmaq üçün. Əlində qabına, çaya gedir su doldurmağa. Qadın baxır ona belə təhqiranə. Deyir, Allahım, mənim oğlumu onun kimi eləmə. Yenə uşaq anasının döşünü buraxır və deyir, Allahım, məni onun kimi et. Qadın təəccüblə deyir, niyə belə? Uşaq dil açıb deyir, bu zadəgan çox tərbiyəsiz, zalim, əxlaqsız, nankor bir insandır. Bu yazıq isə təmiz, namuslu, əxlaqlı bir insandır. Və mən istəyirəm ki, onun kimi olur. İkinci misal rəvayətdir Loğman aleyhissalamdan. Bir zadəgan
Loğman aleyhisselamı görür ki, bu oturub bir daşın üstünde. Cemaat da başına yığışıb. Hörmətlə buna suallar verirlər. Yaxınlaşır, deyir ki, sən falan qəbilənin köləsi deyilsən mi? Deyir, bəli. Deyir, sən falan kəslərin qoyunlarını falan yerdə otaran çoban deyilsən mi? Deyir, bəli. Deyir, bəs necə oldu belə hörmət sahibi oldun? Hamı sənə hörmətlə yanaşır. Deyir, iki şeylə. Düz danışmaqla və özümə aid olmayan işlərə qarışmamaqla. Bu iki şey insanı ucaldır. O sələfləri tənqid edənlər ki, var. Vallahi onların özləri öz içində yaxşı bilirlər ki, nahaq hərəkət edirlər. Yalan danışırlar. Yalan xəbər yayırlar hər tərəfə əsil möminləri gözdən salmaq üçün. Özlərinə aid olmayan işə qarışırlar. Düşünmürlər ki, bunun axırı nə olacaq? Onları çox pis aqibət gözləyir. Ahirətdə, cəhənnəmdə, qəbirdə. Əgər buna son qoymasalar, tövbə etməsələr, elə qəbirdə onların ağzını qiyamətə qədər cıracaqlar. Bu yalanı hər tərəfə doğru xəbər kimi yaydaqlarına görə. Sələflər daim doğru danışıb və ancaq özlərinə aid olan işlərlə məşğul olublar. 15 əsr ərzində olan tarixə baxsaq, bunu görəcəksiniz. Həmişə də özlərini heç bir firqəyə mənsub etməyiblər. Müsəlmanam, sələfin, yəni özümüzdən əvvəlki, başda Peyğəmbər s.ə.v olmaqla, sahabələrin yolundayam deməklə kifayətləniblər. Niyə belə deyiblər? Çünki uca Allah buyurur, Allah həm əvvəl nazil etdiyi kitablarda, həm də bu kitabda sizi müsəlman adlandırdı. Əvvəlki peyğəmbərləri də, onların davamçılarını da, sonuncu peyğəmbər və onun davamçılarını Allah subhanahu taala müsəlman adlandırır. Əgər yer üzündə olan dindarların hamısı özünü müsəlman adlandırıb, müsəlman kimi hərəkət etsə, yer üzündə əminəmanlıq olar. İnsanlar arasına ədavət düşməz. Əvvəlki peyğəmbərlərin də müsəlman olduğuna dair Quran-ı Kərimdə neçə-neçə ayələr var. Bir neçəsini misal çəkəcəm. Ayələrin birində xəbər verilir. Bir zaman Rəbbi İbrahimə müsəlman ol demiş, o da aləmlərin Rəbbinə təslim oldum demişdir. Bu ayə açıq aydın göstərir ki, İbrahim aleyhisselam müsəlman idi. Eləcə də İbrahim aleyhisselamın oğlanları, İsmail və İshak aleyhisselam və onların sonra onlardan sonra gələnlər. Yaqub aleyhisselam, Yusuf aleyhisselam və bütün onların nəsli, təbii ki, möminləri özlərini müsəlman sayırdılar. Yenə Bəqərə surəsində Allah Subhanahu taala deyir ki, İbrahim də, Yaqub da öz oğullarına vəsiyyət edib demişdilər. Ey oğullarım, həqiqətən Allah bu dini sizin üçün seçmişdi. Siz də ancaq müsəlman olduğunuz halda ölməlisiniz. Diqqət edirsinizmi? İbrahim aleyhisselam da, Yaqub aleyhisselam da yaxşı bilir ki, müsəlman olmaq asandır. Müsəlman kimi yaşayıb, müsəlman kimi bu dünyadan köçmək çox çətindir. Odur ki, vəsiyyət edir. Ömrünün sonuna qədər bu yolda sabit qalan. Və necə ki, Musa aleyhisselam qövmünə deyir, ey qövmüm, əgər Allaha iman gətirmişsinizsə və müsəlman olmuşsunuzsa, ona təvəkkül edin. Musa aleyhisselamın da qövmü müsəlman idi. Həmsinin İsa aleyhisselamın həvariləri ona dəstək vermək üçün deyirlər ki, şahid ol ki, biz müsəlmanıq. Bayaq dediyim kimi, Quran-ı Kərimdə onlarla belə ayələr var. Əgər Allaha iman gətirmiş insanlar müsəlman deməklə kifayətlənsəydi, onların arasına heç vaxt ədavət düşməzdi. Tarix boyu Peyğəmbər s.ə.v və onun sahabələrinin yolunu tutub gedən insanlar, möminlər, həmişə deyərlərmiş, biz sələfin yolunda olan müsəlmanlarıq. Və səlam. Bununla da cəmaatın birliyini qoruyub saxlayırdılar. Və sələf deyəndə kimi qəst edirlər? İlk sələf bizim üçün
Kimdir? Peygamberimiz sallallahu aleyhi ve sellem. İmam Buhari'nin sahihinde rivayet edilmiş hadiste haber verilir ki, Resulullah sallallahu aleyhi ve sellem ölüm ayağındayken kızı Fatime radiyallahu anh onu baş çekmeye gelir. Ve hemin an son günlerinde Resulullah sallallahu aleyhi ve sellem kızına yorulma deyir. وَنِعْمَ السَّلَفُ اَنَا لَكِ Mən senin için necə gözəl sələfəm. İlk sələf bizim için. Peygamberimiz sallallahu aleyhi ve sellemdir. Ve eğer deyirse senin için, Əhl-i Beyti de sələfdir. Sahabeler de sələfdir bizim için. Hamısı bizim sələflərimizdir. Ve biz de onların yolundayıqsa, demek sələfin yolunda olan müsəlmanlarıq. Qısaca sələfi. Sələfi sözünü tənqid edirlər indi. Ki belə bir şey yoxdur. Bu yeni bir firqədir, yeni bir sözdür. Ancaq müqayisə üçün deyirəm. Bax, deyirsiniz ki, mən Azərbaycan sakiniyəm. Və ya mən Azərbaycanda yaşayıram. Və ya mən Azərbaycanlıyam. Bu üç ifadə arasında məna baxımından fərq varmı? Eyni mənanı verir. Eləcə də deyirəm ki, mən sələfin yolunda olan müsəlmanım. Mən sələfin yolu ilə gedirəm. Mən sələfiyəm. Fərqi varmı? Eyni mənadır. Üçü də eyni mənanı verir. Sələfiyəm, yəni özümdən əvvəlki sələfimin, Peyğəmbər sallallahu aleyhi ve sellemin və onun sahabələrinin yolunu gedirəm. Bayaq dedim, hal-hazırda bəzi müsəlman ölkələrində və əksər kafir ölkələrində nadan insanlar sələfiliyi bir təriqət hesab edir. Terrorçu hesab edir. Və s. onları qələmə verməklə xalqda onlara qarşı nifrət oyadırlar. İndi gəlin, baxaq görək, bu yalan ittihamlardan hansı fəsadlar meydana gəlir. Əsaslarını deyəcəm. Birincisi, sələfiliyi tənqid edənlər əslində Peyğəmbərimizi sallallahu aleyhi ve sellemi, onun əhli beytini, onun sahabelerini ve onun yolunda olan əməli salih insanları tənqid edirlər. Halbuki 15 əsr ərzində Allahdan qorxan heç bir mümin cürət edib sələfiliyi tənqid etməyib. İkinci fəsadı, hazırda Saudiyə Ərəbistandakı alimlərin hamısı, ha belə Kuveyt, Yemen, İordaniya, Mavritaniya, Tunis, Əl-Cəzair, Liviya, Misir, Qatar, Suriyə, Birləşmiş Ərəb Əmirlikləri və başqa bu kimi Ərəb ölkələrində olan böyük alimlər öz kitablarında, ha belə söylədikləri moizələrdə sələflərin mənhəci üzərində olduqlarını xüsusilə vurğulayırlar. Demək, sələfiliyi pisləyənlər özləri də hiss etmədən sadaladığımız bu ölkələrdə olan alimləri, onları sevən müsəlmanları pisləyir. Başqa cür desək, ölkələr arasında olan dostluq əlaqələrinə mənfi təsir göstərirlər. Üçüncü fəsadə, mediada və sosial şəbəkələrdə əlinə qələm alıb sələfiliyi tənqid edənlər, özləri də fərqinə varmadan qonşu ölkələrdə ölkəmiz barədə mənfi fikirlər yaradır. Ölkəmizdəki sələflərin terrorçu olduğunu sübut etməyə çalışırlar. Güya sələflərlə xavariciləri ayırt edə bilmirlər. Halbuki çox yaxşı ayırt edirlər. Əgər ayırt edə bilirlərsə və özlərini ayırt edə bilməyən kimi göstərirlərsə, onda dördüncü fəsad gəlir. Həmin o sələflər hər namazda onlara bəddua edirlər. Və bu bəddualar nəticəsində onların başına hansı müsibətlər gələcək, onlar bunu görəcəklər. Tarix boyu bu olub, olur və olacaqdır. Allah var, həmişə də olacaq. Allah da məzlumun duasını həmişə qəbul edib, edir və edəcəkdir inşallah. Tarix boyu haqdan xəbər olmayan nadan adamlar haq yoldan olan müsəlmanlara tənə vurub, vurur və vuracaqlar da. Buna görə narahat olmağa dəyməz. Əksinə, səbr etmək lazım. Sələflər barədə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm gözəl söz söyləmişdi. Bu söz həm ilk sələflərə aiddir, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm onun sahabələrinə, həm də tarix boyu olan o az taifa, həmişə üstün gələn taifaya aiddir. Taifatül Mənsura deyilir buna.
Onların barəsində Resulullah sallallahu aleyhi ve sellem demişdir. Bədəa l-İslamu qariban və səyəudu kəmə bədəa qariban fətubə lil-qurabə. İslam dini qərib olaraq başlamış və yenə başlanğızda olduğu kimi qəribliyə qayıdacaqdır. O dövrdə yaşayacaq qəriblərin xoş halına. Sahabələr soruşdular, kimlərdir onlar, ya Resulullah? Resulullah sallallahu aleyhi ve sellem buyurdu, Humul qurabə, əlləzine yuslihunə mə əfsədən nəsü bə'di min sünnəti. Bunlar, insanların məndən sonra qoyub getdiyim sünnədən dəyişdiklərini düzəldən kimsələrdir. Digər rəvayətdə xəbər verilir ki, sahabələr Peyğəmbər sallallahu aleyhi ve sellemdən kimlərdir o qəriblər, ya Resulullah, deyə soruşduqda, o demişdi. Nəsun salihun qalilun fi nəsi su'in kəthir mən yəsihim əksəru min mən yutiyəmin. Çoxlu fasiqlər arasında az sayda olacaq əməli salih insanlardır. Həmin vaxt bu qəriblərə qarşı çıxanların sayı onlara qulaq asanların sayından qat-qat çox olacaq. Diqqət edin, az sayda olacaq deyilir. Bu, Resulullah sallallahu aleyhi ve sellemin və onun sahabələrinin yolunu gedən, həmişə zəfər çalan, Allaha şükr edən, Allahın seçilmiş ixlaslı qullarından olan və iblisin ələ ala bilmədiyi həmin o azlardır. Şükr edən qullar, o qullar ki, Allah subhanahu teala onlar barədə Quran-ı Kərimdə buyurur ki, وَقَلِيلٌ مِنْ اِبَادِيَ الشَّكُرُ qullarından çox azı şükr edəndir. İndi gəlin, baxaq görək. Tarix boyu bu tənqidlərlə yanaşı, təziqlərə baxmayaraq, həmişə sələflərin aqibəti necə olub, onları tənqid edənlərin aqibəti necə olub. Quranı açıb peyğəmbərlərin həyatını oxusanız görərsiniz ki, onların xalqının fasiqləri daim onları tənqid etmiş və alçaltmağa çalışmış. Allah isə onları ucaltmışdı. Məyər o fasiqlərin peyğəmbərlərə qarşı apardığı təbliğat Allahın yazdığı qədərdən nə isə dəyişdirdimi? Gələcək nəsillər o peyğəmbərlərə həmişə salavat və salam oxuyub, oxuyur və oxuyacaqdır. Gözəl aqibət budur. Gözəl aqibət müttəqilərə məxsusdur. Həmsinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin həyatına nəzər salsaz görərsiniz ki, o dövrün səfihləri onu gözdən salmaq üçün ona dəli, şair, sehirbaz, kahin, sənbur, yəni sonsuz və s. deyirdilər. Axırı nə oldu? Məyr o səfəylərin Peyğəmbərə sallallahu aleyhi və səlləmə qarşı apardığı təbliğat Allahın yazdığı qədəri dəyişdirdimi? Əlbəttə ki, xeyr. 15 əsrdir ki, möminlər ona salavat və salam oxuyur və oxuyacaqdır. Gözəl aqibət müttəqilərə məxsusdur. Budur gözəl aqibət. Peyğəmbər sallallahu aleyhi və səlləmin adı 24 saat ərzində hər an yeryüzünün hər yerində zikir olunur. Azan veriləndə. Budur aqibət. Dünyanın bütün dillərində onun adını eşidən kimi sallallahu aleyhi və səlləm deyirlər. Hər kəs öz dilində. Budur gözəl aqibət. Bunu heç kəs qabağını ala bilməz. Bunu Allah istəyir. Allah ucaldırsa, onu heç kəs alçalda bilməz. Və ən maraqlısı nədir? Yeryüzündə olan insanlar heç ona salavat gətirməsəydi. Göydə olan mələklər ona salavat gətirir. Göydə heç bilirsinizmi nə qədər mələk var? Göydə bir qarış boş yer yoxdur. Hər yerdə ruku, səcdə və qiyamda duran mələklər var. Ondan əlavə, Kəbənin düz üstündə, göyün 7-ci qatında, düz üstündə, bərabərində. Beytül məmur var. Necə ki, yerdə Allahın evidir, göydə də həmən o Beytül məmur Allahın evidir. Hər gün ora 70 min mələk daxil olur, çıxır bir də qayıtmır. Bu mələklərin hamısı Resulullah sallallahu aleyhi ve sellemə salavat gətirir. Bundan əlavə, Allah özü Peyğəmbər sallallahu aleyhi ve sellemə salavat deyir. Yəni, xeyir dua verir. Ayəyə diqqət edin. İnna Allaha və mələikətəhu yusalluna aləl nəbi. Yə əyyuhəl-ləzinə əmənu. Sallu aleyhi və səllimu təslimə. Həqiqətən, Allah və onun mələkləri
Peyğəmbərə salavat gətirir. Xeyir dua verir. Ey iman gətirənlər, siz də ona salavat gətirin, ona xeyir dua verin və kamil salamla onu salamlayın. Həmsinin, qardaşlar, sahabələrin həyatını oxusanız, xavaricilərin və digər fasiqlərin onları tənqid etdiyini, onları gözdən salmağa cəhd göstərdiklərini görə bilərsiniz. Axırı nə oldu? Tarix boyu möminlər həmişə sahabələrə radiyallahu anhum, Allah onlardan razıdır deyib, deyir və deyəcək də. Gözəl aqibət budur. Onları tənqid edənləri heç yada salan varmı? Adları məhşur olsa da, onlara ancaq və ancaq nifrət edirlər. Zülxüveysirə və onun davamçıları kimi. Eləcə də sahabələrdən sonra bu yolu tutub getmiş möminlərin həyatını oxusanız, görərsiniz ki, hər dövrdə onların xalqının günahkarları onlara qarşı çox haqsızlıqlar ediblər. Bir çoxlarını dəfələrlə həbsxanaya salıblar, incidiblər. Məyər bu, onların qədərinə yazılmış o ucalığı, hörməti dəyişdirdimi? Allah subhanət hələ onları uzaqdı. Misal üçün deyirəm sizə, Həsənül Basri, Şəbi, Abdullah ibn-il Mübarak, Zeynul Abidin, Səid ibn-il Müseyyib, Cəfər Sadiq, Abu Hənifə, Malik, İbn Ənəs, Şafi, Əhməd ibn Hənbəl, Yəhiyyə ibn Məin, Əli ibn-il Mədini, Buxari, Müslim, Abu Davud, Tirmizi, Nəsəi, İbn Macə, Tabari, Qurtubi, İbn Kəfir, İbn Teymiyyə, İbn Qeyyim, Zəhəbi, İbn Rəcəb və digər bunlar kimi sələflərimiz tənqidə məruz qalıblar. Axırı nə oldu? Tarix boyu Allah subhanət hələ onları insanlara sevdirdi. Bu xüsusda gözəl aqibətin müttəqilərə məxsus olması barədə Allah subhanət hələ öz kitabında buyurur. Biz o axirət yurdunu yeryüzündə təkəbürlü etmək və fitnə fəsad törətmək istəməyənlərə nəsib edirik. Gözəl aqibət müttəqilərə məxsusdur. Nədir gözəl aqibət? Və kimlər üçündür bu gözəl aqibət? Gözəl aqibət sahabələr və onların yolunu tutub gedənlər üçündür. Elə deyilmi? Baxın, Tövbə surəsinin 100-cü ayəsində Allah subhanət hələ nə deyir? Dində hamını ötüb keçən ilk mühacirlərə və ənsara həmsinin yaxşı işlər görməkdə onların yolunu tutub gedənlərə gəlincə Allah onlardan razıdır. Onlar da Allahdan razıdırlar. Allah onlar üçün ağacları altından çaylar axan, içində əbədi qalacaqları cənnət bağları hazırlamışdır. Bu, böyük uğurdur. Budur sələflərin aqibəti. Və əmin ola bilərsiniz, qardaşlar. Bütün dünya yığışıb sələfləri tənqid etsə belə, Allahın yazdığı qədəri dəyişdirə bilməyəcəklər. Sələflər sülh və əmnəmanlıq olsun deyə daim zalimların zülmünə qarşı səbirli olublar. Sələflər indiyədək nə bir mitingdə, nə dövlət çevrilişinə olan cəhdlərdə iştirak edib, nə dövlətin əleyhinə yazılar dərc etdirib, nə xarici dövlətlərdə ölkəsinin əleyhinə danışıb, nə də başqa buna bənzər hərəkətlər yol veriblər. Əksinə daim xavaric fikirlərinin əleyhinə təbliğat aparıb, qan tökülməyin əleyhinə olublar. Misal çəkirəm, sələflərdən birini. Həccacın dövründə xavaricilərdən olan İbnül Əşəs və onun cəmatı yığışıb gəlirlər Həsənül Basrinin yanına. Gəlirlər və ondan Həccacə qarşı çıxmağa dair məsləhət istəyirlər. Həsənül Basri onlara belə cavab verir. Mən sizə ona qarşı vuruşmağı məsləhət görmürəm. Çünki əgər bu, yəni Həccacın sizə zülm etməsi, Allahın göndərdiyi bir bəladırsa, siz öz qılınclarınızla bu bəlanın qarşısını ala bilməyəcəksiniz. Gedin öz günahlarınızdan təmizlənin. Özünüzü islah edin. Allahın sizin üzərinizə çökmüş qəzəbini aradan qaldırmaq üçün gecə gündüz ondan bağışlanma diliyin. Yox, əgər bu bir sınaqdırsa, mömin olduğunuza görə Allah sizi imtihana çəkirsə, necə ki, sizdən əvvəlki peyğəmbərləri və onların yanında olan möminləri sınağa çəkib, onda Allah öz hökmünü verənə dək səbir edin. Allah hökm verənlərin ən yaxşısıdır.
eyni nəsihəti, eyni nəsihəti bütün sələflər bir-birinə idi. Əsil sələflər. Çünki onlar bu nəsihəti, bu tərbiyəni, bu əxlaqı Peyğəmbər sallallahu əleyhi və səlləmdən götürüblər. Bir zaman Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələrinə buyurur: "Məndən sonra siz çox məğmunluq görəcəksiniz. Haqsızlıq, zülüm. Hovuzumun başında Allaha və onun rəsuluna sallallahu əleyhi və səlləmə qovuşana dək səbr edin." Bu hədisləri öyrəndikdən sonra müsəlmanlara, öz qardaş və bacılarımıza məsləhətimiz budur ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin fitnə baş qaldırdığı zaman evlərinizdə qərar tutun, fitnəyə tərəf boylanmayın tövsiyəsinə əməl edib zalimlara baş qoşmasınlar. Onlara tərəf heç boylanmasınlar. Özlərinin ünvanına deyilən ittihamlara məhəl qoymasınlar. Və uca Allahın "İnnəmə əşku bəthi və huzni iləllah, mən dərd qəmimi yalnız Allaha açıb söyləyirəm" ayəsinə müvafiq olaraq zalimları Allaha həvalə etsinlər. Belə hallarda Peyğəmbər sallallahu əleyhi və səlləm dua edib deyərmiş: "Allahumma ansurni alə mən zaləməni və ərini minhu fəəl." Allahım, mənə zülm edən kimsəyə üstün gəlməkdə mənə yardım et və ondan aldığın intiqamımı bu dünyada mənə göstər. Biz də həmsinin, hamımızın adından Allaha dua edib deyirik: "Allahumma ansurni alə mən zaləmənə və ərinə minhum fəəl." Allahım, bizə zülm edən kimsələrə üstün gəlməkdə bizə yardım et və onlardan aldığın intiqamımızı bizə göstər. Biləsiniz, qardaşlar, zalimların aqibəti həmişə çox pis olub və olacaqdır. Uca Allah onları indiyə də cəzalandırıb, həbələ bundan sonra da cəzalandıracaqdır. Bu xüsusda Quran-ı Kərimdə yüzlərlə ayə var. Bunlardan ən sadə olanını, yadda qalanını deyirəm sizə. Allah Subhanahu taala ayələrin birində deyir: "Allahın lənəti olsun zalimlara." Diqqət edirsinizmi? Quran-ı Kərimi oxuyan milyardlarla insan var ki, bu ayənin üstündən keçir, deyir: "Allahın lənəti olsun zalimlara." Dili ilə o zalimlara bəddua edir. Fikir verirsinizmi? O kitabı oxuyan hər kəs o zalimlara lənət oxuyur. Təbii ki, burada kafir zalimlardan söhbət gedir. Və ola bilsin ki, müsəlmanlardan kimsə özünü müsəlman saydığı halda zalimlıq etsin, zülm etsin. Onun da öz payı var. Onun da öz cəzası var. Bu xüsusda rəvayət edilmiş hədisdə Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki sahabələrinə: "Bilirsinizmi müflis kimdir?" Sahabələri cavab verir: "Bəli ya Rasulullah, müflis nə bir dirhəmi, nə bir malı olan kimsələrdir." Peyğəmbər sallallahu əleyhi və səlləm deyir: "Xeyr, ümmətimin müflisləri o kəslərdir ki, onlar qiyamət günü namazla, oruzla və zəkatla ha belə birisini söymüş, birisinə böhtan atmış, birisinin malını yemiş, birisinin qanını tökmüş, birisini də vurmuş olduğu halda Allahın huzuruna gələcək. Və zülm etdiyi bu adamlar ondan qisas almaq üçün onun savablarından götürəcəklər. Əgər ondan tam olaraq qisas alınmadan öncə savabları qurtararsa, həmin adamların günahlarından götürülüb, zalimin günahları üzərinə əlavə ediləcək. Sonra da bu adam cəhənnəm oduna atılacaq. Sonda Allahdan istəyimiz budur ki, Allah subhanahu teala indiyə dək bizi sələf-i salihin yolunda sabit qalmağa müvəffəqiyyət verib, bundan sonra da ömrümüzün sonuna dək bu yolda sabit qalmağı, bu əqidə ilə, bu mənhəc ilə bu həyatdan köçməyi və bu mənhəcdə, bu əqidədə olan insanlarla bərabər Allahın kölgəsi altında və Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin hovuzunun başında həşr olunmağı, sonra da onlarla bərabər əl-ələ verib Firdos cənnətinə daxil olmağı nəsib eləsin. Subhanak Allahumma və bihamdik, əşhədu əllə iləhə illə ən, əstəxfiruka və atubu iləyik.